4-5 iyun tarixlərində kənddən şəhərə yarmarkası keçirilir. Şəhərin 3 fərqli məkanında yarmarka təşkil olunub və yarmarkanın təşkil olunmasında əsas məqsəd yerli fermerlərə açıq satış bazarı yaratmaq və insanları daha keyfiyyətli kənd məhsulları ilə təmin etməkdir. Bu dəfəki yarmarkada ümumilikdə 45 regiondan 100-ə yaxın fermer iştirak edir. Onlar 80-ə yaxın çeşiddə kənd təsərrüfatı və qida məhsullarının satışını həyata keçirirlər. Kənddə şəhərə yarmarkaları deməli Nərimanov rayonu ərazisində Gənclik metro stansiyasının çıxışında, Binəqədi rayonunda Süleyman Sani Axundov küçəsi 5B ünvanında və Xırdalan şəhəri Heydərliyev prospekti 41A ünvanındadır. Qiymətlər də birbaşa fermerlərin özləri tərəfindən müəyyənləşdirilir. Yarmarkada satışa çıxarılan məhsulların keyfiyyətinə isə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi nəzarət edir. Belə ki, hər yarmarkada laboratoriya fəaliyyət göstərir və bu laboratoriyanın fəaliyyətindən vətəndaşlar təbii ki, yararlana bilərlər. Qeyd edək ki, yarmarkalar fermerlər üçün tamamilə ödənişsiz təşkil olunur. Onlar piştaxta, tərəzi və digər avadanlıqlarla təmin edilirlər. Öz məhsulumuzu gətirmişik. Yəni, Allah hər kəsin canını sağlasın, belə şərait yaradıblar. Qiymətlərdən biz istəyərim tanışırız. Göycələr var 2.50-yə, 3 manata, gilaslar var 3 manata, 4 manata, hələlik çiyələk var 2 manata. Yəni, təzə çıxdığına görə biraz qeymətlər biraz yüksək ola bilər, amma birazdan inşallah gənər həftələrdə daha da aşağı olacaq. Qeyd edək ki, yarmarka səhər saat 9-dan axşam saat 7-yə qədər fəaliyyət göstərir.